Təbii ki, bu günlərin növbəti qeyri-hökumət təşkilatlarının ümumi yığıncağı da adlandıra bilərik bunu. Bir görüşümüz keçirildi və təbii ki, bu bizim üçün bu ilin önəmində daha bir önəmli tədbir kimi yadımızda qaldı. İlk öncə ona görə ki, bu il bildiyiniz kimi Azərbaycanın zəfərinin 5 illiyi və eyni zamanda suverenlik ili çərçivəsində bizim bu tədbirimiz müqəddəs məkan olan Xankəndində keçirildi. Hansı ki, bu da bizim işimizin daha böyük, daha enerjili, daha məsuliyyətli olmasına bir təkan oldu. Bugünkü tədbirdə biz özümüz özümüzə hesabat verdik və eyni zamanda bir yol xəritəsi yazdıq, keçmişə baxdıq, gördüyümüz işlərə nəzər saldıq və təbii ki, bu işlərin fonunda etdiyimiz uğurlarımızı və eyni zamanda edəcəyimiz növbəti işlər üçün bir başlanğıc olaraq özümüz üçün qeydlər apardıq.